2020-ci ilin yanvar ayından etibarən Naxçıvan Muxtar Respublikasında və ölkənin 23 şəhər və rayonunda icbari tibbi sığortanın tədbiqinə başlanılmış və 2021-ci ilin yanvar ayından etibarən mərhələlərə ölkənin digər 36 şəhər və rayonunda, 2021-ci ilin aprel ayından isə qalan 7 şəhər və rayonunda, yəni ölkənin bütün ərazisində icbari tibbi sığortanın tədbiqi nəzərdə tutulur. Bu barədə gələn ilin dövlət büdcəsi layihəsində bildirilir. Sənədə əsasən 2021-ci ilin yanvar ayından etibarən mərhələlərlə ölkənin digər 36 şəhər və rayonunda, 2021-ci ilin aprel ayından isə qalan 7 şəhər və rayonunda, yəni ölkənin bütün ərazisində icbari tibbi sığortanın tədbiqi nəzərdə tutulur. 2021-ci ilin dövlət büdcəsində icbari tibbi sığorta üzrə dövlət agentliyinə icbari tibbi sığortanın ölkənin inzibati ərazi vahidləri üzrə tədbiqi ardıcıllığına uyğun olaraq sığorta haqqının və icbari tibbi sığorta ilə əhatə olunmayan inzibati ərazi vahidlərinin səhiyyə xərclərinin maliyyələşdirilməsinə və əhalinin sağlamlığının qorunması sahəsində bir sıra tədbirlərin maliyyə təminatı üçün 1044,7 milyon manat vəsait prognozlaşdırılır ki, bu da 2020-ci illə müqayisədə 60,9 milyon manat və ya 6,2% çoxdur. Tibbi sığorta haqqında Azərbaycan Respublikası Qanununun 16.4.4-cü maddəsinə əsasən 2021-ci il yanvarın 1-dən muzla işləyənlər üzrə bütün işə götürənlər tərəfindən, o cümlədən dövlət büdcəsindən maliyyələşən təşkilatlar tərəfindən işçilərin əmək haqlarının 2% həcmində icbari tibbi sığorta haqqı ödənilməlidir. Bununla əlaqədar olaraq dövlət büdcəsindən maliyyələşən təşkilatlarda çalışanlar üzrə icbari tibbi sığorta haqlarının maliyyələşdirilməsi üçün 2021-ci ilin dövlət büdcəsində 105,9 milyon manat məbləğdə vəsait nəzərdə tutulmuşdur.